Mən sizə bərdər evinə müraciət edirəm. Özüm də bərdər evinə sakinəyəm. Ailəliyəm, 3 övladım var. 1978-ci təvəllüdüm. Özüm də bərdə təhsilindən yazan Sevinç Qurbanovanın həyat yoldaşıyam. 2015-ci ildə Məşğulluq İdarəsinin az təminatlı ailələrə kömək olsun deyə Məşğulluq İdarəsinin əliyinə 162 nəfərə sizin tapşırığınızla iş verildi. Onlardan biri də mən idim. Bərdə region qaz istismar idarəsinə işə düzəldim. Heç bir nöqsana da yol vermədim. İl yarım orada çalışdım. Günlərin birində işdə olduğum halda Tərtər region idarəsinin müdiri, bir də Bərdə üzrə şöbə müdiri məni çağırıb, məndən ərzəmi işdən çıxmaq haqda ərzə tələb etdilər. Mən də heç bir nöqsana yol vermədiyim üçün ərzəmi imtina etdim. Soruşdum səbəbinə, heç bir səbəb demədilər. Səhərsiz günü işə gəldim. Məni tabirə qol çəkməyə qoymadılar. Dedilər, sən işdən azadsan. Mən də, cənab prezident, sizin mənə verdiyiniz çörəyi məmurlar mənim əlimdən aldı. Balalarım da evdə ac qaldı. Mən də qonşu kətdə sələm pul verən bir oğlanla balalarım ac qalmasın deyə gedib sələm götürdüm. Həmən elə bu işə görə məni çıxışdırırdılar. Gedib sələm götürdüm, ona da yol tapdılar. Verdilər bunu məhkəməyə. Məhkəmədə də sələm pul qanunsuz olduğu üçün hakimə rüşvət verdi. Rüşvət verərək, sələm yəsi. Hakimə rüşvət verərək mənə hakim Cavid Tağıyev bir də icraçı Cahangir Aliyev. Mənə 20 sütka qanunsuz yerə mənə 20 sütka verdilər. Hətta balalarım evdə ac olduğu halda. Cənab Prezident, sizdən xahiş edirəm, Bərdədə qanunsuzluqdur. Sizdən xahiş edirəm, məni öz işimə qaytarasınız, bizə də bizim haqq səsimizi eşidəsiniz. Bizə də haqsızlıq eləyən məmurların cəzasını verməyinizi sizdən xahiş edirəm, Cənab Prezident. Sağ olun.